Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub videonu like etməyi unutmayın. Qardaş ölkə külək enerjisi istehsalçısına çevrilir. Hamburgda keçiriləcək külək enerjisi kongresində tədarük zəncirinin Türkiyəyə daşınması üçün əsas istehsalçılarla görüşlər olacaq. Qərbin nəhəng şirkətləri də Türkiyəyə köçməyə maraq göstərirlər. Türkiyə uğurlu daxili və xarici siyasət nəticəsində qlobal enerji kommunikasiya layihələrinə imza atmaqda davam edir. Bununla da tək bölgədə deyil, dünyada da söz sahibinə çevrilir.